Akşamınız xeyir olsun değerli izleyiciler. Saatlar 21:30'u gösterir. ARB'də xəbər vaxtıdır. Xəbərlərlə sizi Aysel Rızaxanlı tanış edir. Dahi Azərbaycan şairi Məhəmməd Füzulinin 530 illiyi qeyd ediləcək. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Sənədə əsasən Mədəniyyət Nazirliyi, Elm və Təhsil Nazirliyi və Milli Elmlər Akademiyası ilə birlikdə Məhəmməd Füzulinin 530 illiyinə dair tədbirlər planı hazırlayıb həyata keçirməlidir. Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etməlidir. Azərbaycan ordusunun baş qərargah rəisi general-polkovnik Kərim Vəliyev yeni tədris dövrünə hazırlıq prosesinin gedişini yoxlayıb, döyüş tədbirlərinin təşkili, hərbiçilərin peşəkarlığının artırılmasına dair tapşırıqlar verib. Qarabağda qundarma separatçı rejimin prezidentləri olmuş Arkadi Qukasyan, Bako Sakyan, Araik Arutyunyan, qundarma Dağlıq Qarabağ Respublikasının dövlət naziri olmuş Ruben Vardanyan, sabiq Xarici İşlər Naziri David Babayan, eləcə də Parlament Sədri David İşxanyan, generallar Lyova Natsakanyan, David Manukyan barəsində seçilmiş həbs qətimkan tədbirlərinin müddəti 4 ay müddətinə uzadılıb. Qeyd edək ki, separatçı rejimin ümumilikdə 15 üzvü məsuliyyətə cəlb olunub, separatçılar sülh və insanlıq əleyhinə müharibə cinayətlərində, terrorçuluqda, terrorçuluğu maliyyələşdirmədə, qətil, qanunsuz silahlı birləşmə yaratmaqda və s. cinayət əməllərində təqsirləndirilirlər. Bu il Cəbrayıla köç olacaq. Bunun üçün hazırda şəhər mərkəzində 33 yaşayış binası tikilir. Prezidentin xüsusi nümayəndəliyinin məlumatına görə inşa edilən 4-5 mərtəbədən ibarət binalarda 712 mənzil olacaq. Yaşayış massivi tam hazır olduqdan sonra orada 2158 keçmiş məcburi köçkün məskunlaşacaq. Azad olunan ərazilərə getmək istəyənlərin nəzərinə fevral ayı üçün avtobus biletləri satışa çıxarılacaq. Şuşa və Ağdama səfər etmək istəyən vətəndaşlar biletləri yanvarın 28-i səhər saat 11-dən ala biləcəklər. Sərnişinlər müəyyən olmuş marşrut xətləri üzrə gidiş və qayıdış biletlərini əvvəlcədən eyni vaxtda 3w.yolumuzqarabağa.az portalı vasitəsilə onlayn qaydada ala bilərlər. Azad edilmiş ərazilərdə buraxılış imtahanları keçiriləcək. İmtahanlar Laçının Zabux kəndi, Zəngilanın Ağalı kəndi və Füzulidə fəaliyyət göstərən məktəblərdə baş tutacaq. Dövlət İmtahan Mərkəzinin məlumatına görə prosesin təşkili üçün nəzarətçi müəllimlərin sayı artırıla bilər. Dünya ilə davam eləyək. Belqorodda il 76-nın qəzaya uğradığı yerdə raketin fragmentləri tapılıb. Əməliyyat xidmətləri məlumat yayıb ki, yerdə təyyarə xarici zərbəni təsdiqləyən elementlər tapılıb. Onlar ekspertizaya göndəriləcək deyə məlumatda bildirilib. Qeyd edək ki, hazırda hərbiçilər, müstəntiqlər və kriminoloqlar təyyarənin qəzaya uğradığı yerdə metal konstruksiyaları axtarırlar. Onlar diqqətlə toplanır və təhlil edilir. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Birləşmiş Ştatlar, Cənubi Koreya və Yaponiyanı Şimali Koreya ilə müharibəyə hazırlaşmaqda ittiham edib. Bildirib ki, Vaşinqtonun yaratdığı birlik son zamanlar hərbi fəaliyyətini genişləndirib və geniş miqyaslı təlimlər keçirir. Lavrov həmçinin bu ölkələrin nüvə əməkdaşlığı qurmağa çalışdığını da deyib. Qeyd edək ki, hər üç ölkə birgə təlimlərinin Şimali Koreyanın artan nüvə təhdidlərinə qarşı müdafiə xarakteri daşıdığını iddia edir. У нас отношения с Северной Кореей развиваются
Şimali Koreya ilə münasibətlərimiz fəal şəkildə inkişaf edir. Onlar kiminsə çaldığı havaya oynamağa yox, müstəqil olmağa çalışırlar. Birləşmiş Ştatların isə Yaponiya və Cənubi Koreya ilə yeni hərbi blok yaratdığını görürük. Hərbi ittifaq açıq şəkildə Şimali Koreya ilə müharibəyə hazırlaşmaq məqsədi ilə geniş miqyaslı təlimlər keçirir. Cənubi Koreyanın retorikası indi Pxenyanı daha çox hədəfə alır. Yaponiya da retorikasını artırıb. Onlar ciddi cəhdlə Yaponiyada nümayəndəliyin, daha sonra isə NATO infrastrukturunun yaradılmasından danışırlar. Birləşmiş Ştatlar da fəal şəkildə hərbi infrastrukturunu bu bölgəyə köçürür. Şayələrə görə Birləşmiş Ştatlar Yaponiya və Cənubi Koreya üçlüyü nüvə əməkdaşlığını da inkişaf etdirəcək. Türkiyədə IŞİD-ə qarşı geniş miqyaslı əməliyyat həyata keçirilib. Ölkənin Daxili İşlər Naziri Ali Yerlikaya məlumat verib ki, eyni vaxtda 9 vilayətdə IŞİD terror təşkilatına qarşı əməliyyat aparılıb. Bu tədbirlər Sakarya, Dənizli, Ankara, Adana, Düzcə, Bursa, Qaziantep, İstanbul və Yalova'da Qəhrəmanlar 46 əməliyyatları adı altında baş tutub. Nəticədə 28 nəfər saxlanılıb, külli miqdarda xarici valyuta və Türk lirəsi əldə edilib. Sabunçu, Suraxanı və Qaradağda yeni sosial xidmət mərkəzləri açılacaq. Bu barədə Sosial Xidmətlər Agentliyinin İdarə Heyətinin sədri Vüqar Behbudov deyib. Onun sözlərinə görə, Ağdam, Hacıqabul və Göyçayda 18 yaşa qədər əlilliyi olan şəxslər üçün yeni mərkəzlər yaradılacaq. Ümumilikdə, ötən il ərzində ölkədəki həssas əhali qruplarından olan 31 min nəfərdən çox şəxsə səyyar, stasionar və yarım stasionar sosial xidmətlər göstərilib. Post-müharibə dövründə şəhid ailələrinə və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə 6000, ümumilikdə ötən dövrdə isə 14800 mənzil və fərdi ev təqdim edilib. 2023-cü ilin yekunlarına həsr olunan mətbuat konfransında bildirildi ki, ötən il 150, ümumilikdə ötən dövrdə 7600-dən çox avtomobil imtiyazlı kateqoriyadan olan şəxslərə verilib. 2023-cü ildə 2714 şəhid ailə üzvünün şəhid ailə üzvü vəsiqəsi hazırlanmışdır və həm agentliyin filialları, həm dost mərkəzləri tərəfindən həmin şəxslərə təqdim olunmuşdur. Bu müddət ərzində 1827 şəhid ailəsi, 506 nəfər müharibə ilə əlaqədar əlilliyi olan şəxslərin ailələrinə ziyarətlər təşkil olunub və onlarla görüşlər davamlı xarakter daşıyır. Çernobıl hadisələri ilə əlaqədar əlilliyi olan şəxslərin sosial müdafiə tədbirlərinin gücləndirilməsi də diqqətdən kənarda qalmayıb. Həmin şəxslərə 2021-ci ildə 271, son 3 ildə isə 400-dən çox mənzil verilib. Paralel olaraq gözdən əlilliyi olan şəxslərin də sosial təminatı mütəmadi gücləndirilir. Onların mənzil təminatı üçün işlər aparılır. Son illərdə bu kateqoriyada olan şəxslərin mənzil təminatının həyata keçirilməsi ilə bağlı Bakı şəhərinin Nərimanov rayonunda 132 mənzilli yaşayış binası onların istifadəsinə verilmişdir və 2021-23-cü illərdə Bakı şəhərində və Abşeron rayonunda komplekslərdə 530-a yaxın gözdən əlilliyi olan şəxs mənzillərlə təmin olunmuşdur. 2023-cü ildə övladlığa götürməklə bağlı Sosial Xidmətlər Agentliyinə 353 nəfər müraciət edib. 141 uşaq övladlığa götürülüb. Övladlığa götürülən uşaqlardan 91-i yaxın qohumu, 27-si ögey ata və ya ana tərəfindən övladlığa götürülüb. Hazırda agentlik 3474 nəfərə səyyar sosial məişət xidməti göstərir ki, onlardan da üçünün 100 yaşı var. Ötən il ərzində repatriasiya tədbirləri də davam etdirilib. Belə ki, 2023-cü ildə ümumilikdə 63 Azərbaycan vətəndaşı İraq və Suriyadan ölkəyə repatriasiya olunub. Qubada bir neçə şəxsin sosial yardım, pensiya düzəltmək adı ilə pullarını mənimsəyən rayon sakini Ülkər Kərimova saxlanıb. O, aldatdığı şəxslərdən ümumilikdə 11500 manat pul ələ keçirib, faktla bağlı cinayət işi açılıb, araşdırma aparılır. Paytaxtın Heydər Əliyev prospektində avtoxuliqanlıq eləyən sürücüyə polis saxla əmri verib. Məlum olub ki, Kia markalı minik maşını yolun əks istiqamətinə doğru sürən Elşən Qambayev saxlanılan zaman avtomobil idarə edərkən narkotikin təsiri altında olub. Bir il müddətinə sürücülük hüququndan məhrum edilən Qambayev 15 sutka həbs cəzası alıb.
Masallı polisi isə narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən rayon sakinləri əvvəllər məhkum olunmuş Elvir Qafarov və Vüsal Abdullayevi tutub. Onlardan 8 kilogram marihuana, 2 kilograma yaxın heroin, 1 kilogram metamfetamin aşkaranaraq götürülüb. Hər iki şəxs barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Yasamalda da son 20 gün ərzində keçirilən əməliyyatlar zamanı narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan 30 nəfər saxlanılıb. Həmin şəxslərdən 5 kilogram heroin, tiryək, marihuana və psixotrop maddə metamfetamin aşkar edilərək götürülüb. Onlar narkotikləri sosial şəbəkələrdə tanımadıqları İran vətəndaşlarından onlayn yolla şəxsi istifadələri ilə yanaşı paytaxt ərazisində satmaq məqsədi ilə əldə etdiklərini bildiriblər. Və davam eləyək. Ümumdünya Səhiyyə Təşkilatı dünyada ən çox siqaretdən istifadə edən ölkələrin statistikasını açıqlayıb. İndi fikirləşirsiniz ki, görəsən, ölkəmiz bu sırada neçənci yerdədir? Azərbaycan 149 ölkə arasında 86-cı sırada yer alıb. Siqaretin qiymətində hər hansı bir artım vardı? Az miqdarda artım var. Nə qədər? 20 qəpik hər paçkasında. Siqaretin qiyməti hər il artsa da satıcılar deyir tələbat azalmır. Əksəriyyət deyir istifadə etmək istəməsək də məcburuq. Səbəbini müxtəlif cür əsaslandırırlar. Siqaret yeməkdən üstündür. Siqaret adamı düşmən qapısına aparar. 35 ildə siqaret çəkirsiniz. 36-cı ilə keçir. Ziyanları var əlbəttə ki, daha öyrəşmişik də. Biz də bunun narkomanıyıq. Vadar eləyir də. Elə bil çəkməyəndə nəsə sıxılmış kimi hiss edirlər. Elə bil narkotikin başlanıcı kimi bir şeydir. İnsan bəzən sıxıldıqda və yaxud da ki, kuruqa düşdükdə siqaretdən istifadə edir. Bəziləri isə deyir, məni siqaret çəkməyə təhrik edənlər olsa da onlara qarşı çıxa bilmişəm. Təklif edənlər də olub, demişəm, yox. Deyirlər ki, mənim dərdim var, falan var. Yəni, dərdi siqaretini niyə azaltsınlar? Yəni, mənə o çatmır. Mənim 38 yaşım var, siqaret. Bilmirəm, nə olan şeydir. Hətta mənim yanımda siqaret çəkəndə, iyisi gələndə mənə pis təsir. Bizim də ətrafımızda uşaqlar var, gənc uşaqlar var, qohumda var. Hər şey bir dəfədən başlayır. Bir dəfə siqaretin dadına baxdım, işte o qutarlı getdi. Elə bilin ki, zəhərə pul verib çəkmək, əl xüsusda gənclər. Mən hətta elə uşaqlar görmüşəm ki, təəccüblənirəm ki, 12-13 yaşda olan, 14 yaşda olan, erkən yaşda olan uşaqlar çəkir. Əslində, ölkədə qapalı və ictimai yerlərdə siqaret çəkmək qadağandır. Nəzərdə tutulmayan yerlərdə tütündən istifadə edən şəxslər qanunvericiliyə uyğun olaraq 30 və ya 50 manat cərimə oluna bilər. Səbinə Həsənova, Tunar Məmmədov, Südabə Sabirqızı, Ayırbə Xəbər. Partlayış, yanğın və digər təhlükə yarada bilən 3112 obyektə nəzarət keçirilib, 6364 nəfərin təhlükəsizlik qaydaları üzrə bilik səviyyələri yoxlanılıb. Fövqəladə Hallar Nazirliyinin sənayedə işlərin təhlükəsiz görülməsi və Dağ Mədən Nəzarəti Dövlət Agentliyinin 2023-cü ilin yekunlarına dair bugün keçirilən brifinqdə agentliyin sədri belə deyib. Bildirib ki, daxil olan 432 şikayətin 401-inə baxılıb, ümumilikdə 2023-cü il ərzində 21377 sənəddən 14891-i baxılması üçün müvafiq aidiyyatı qurumlara göndərilib. 36557 qurğu və avadanlıq üzrə texniki müayinələr keçirilib, 5055 akt tərtib edilmişdir. İstismar olunan 8928 ədəd qurğu və avadanlığa texniki təhlükəsizlik sertifikatı verilmiş, 1338 hüquqi və fiziki şəxs tərəfindən istismar olunan təhlükə potensialı qurğu və avadanlıqlar, 585 hüquqi və fiziki şəxs tərəfindən istismar olunan 1952 texnoloji və digər mexaniki nəqliyyat vasitələrinin texniki baxışı həyata keçirilmişdir. Avropa Şurası Parlament Assambleyası Fransa və Almaniyanın əlində
alətə çevrilib. Bunu təşkilatın Azərbaycana qarşı yönələn son bəyanatından da aydın görmək olur. Granada görüşündə istədiklərini əldə eləyə bilməyən Fransa, Almanya cütlüyü bu dəfə anti-Azərbaycan mövqeyini Avropa təşkilatlarına danışmaqla ölkəmizə qarşı yeni cəbhələr yaratmaq niyyətindədirlər. Amma sözü gedən dövlətlər bu hərəkətlərlə Avropanın enerji təhlükəsizliyinə necə zərbə vurduqlarının fərqində deyirlər. Avropa Parlament Assambleyasının Azərbaycana qarşı qərəzli mövqeyi Fransa-Almanya cütlüyünün rəsmi Bakıya təzyiq etmək istiqamətində növbəti cəhdidir. Təşkilatın qış sessiyasında Azərbaycan nümayəndə heyətinin etimadnaməsinin qəbul edilməməsi ilə bağlı təklifi Almaniyalı deputat Fran Schwab irəli sürüb. Aydın görünür ki, Emmanuel Macronun Fransası anti-Azərbaycan kampaniyasını Almanya vasitəsilə reallaşdırmağa çalışır. Ümumiyyətlə, Avropada son vaxtlar Azərbaycana qarşı atılan addımlarda Fransa və Almaniyanın birgə hərəkət etdiyi diqqətdən qaçmır. Bura ötən il Azərbaycanın iştirakdan imtina etdiyi Granada görüşündə Fransa və Almaniyanın xüsusi canfəşanlıq göstərdiyini də qeyd etmək olar. İstədiklərinə nail ola bilməyən Fransa-Almanya tandemi bu dəfə də aşmanı alətə çeviriblər. Qısaca, Fransa və Avropadakı erməni lobbisi Avropa Parlament Assambleyasını anti-Azərbaycan platformasına Frank Schwab'ın timsalında isə Almaniyanı icraçıya çevirə bilər. Avropa Şurasının əsas aparıcı ölkəsi olan Fransa və Almanya Azərbaycanın təkcə bölgədə deyil, artıq regionda söz sahibi olması və müstəqil daxili və xarici siyasət yeritməsini həzm edə bilmirlər. Sanki bugün Fransa və Almanya Cənubi Qafqazda Azərbaycanı özünə yeni bir rəqib olaraq görməkdədirlər və bu baxımdan Aşbada Azərbaycan əleyhinə qəbul edilən qərar əslində Fransanın və eləcə də Almaniyanın Azərbaycana qarşı bir intiqamıdır. Əslində, Azərbaycan Avropa Şurası Parlament Assambleyasının qərəzi ilə ilk dəfə üzləşmir. Təşkilat digər məsələlərlə bağlı deyil. Məhz ermənilərin müdafiəsinə yönəlik, Laçın yolunun blokadaya alınmasını qınayan, eləcə də Azərbaycan ordusunun ötən ilin sentyabrında həyata keçirdiyi və Qarabağın bütün erməni əhalisinin ərazisini tərk etməsi ilə nəticələnən hərbi əməliyyatını pisləyən qətnamələr qəbul edib. Qurumun siyasi fəaliyyətinə baxdıqda öz statusundan istifadə edərək nəinki sülhə, əksinə münaqişələrin dərinləşməsinə və regionlarda gərginliyin artmasına xidmət etdiyi aydın görünür. Bundan sonraki hadisələr o səmtə cərəyan edəcək ki, Avropa Şurası Parlament Assambleyası və digər Avropa təsisatları öz əməllərinə rasional baxıb qiymətləndirib addımlarını o şəkildə atmasalar, bu böhran daha da kəskinləşəcək və belə olan təqdirdə burada itirən tərəflərdən bir dil Avropa olacaq. Və Avropa Azərbaycanın yerləşdiyi coğrafi mövqeyi nəzərə almalıdır və özünün geosiyasi və geostrateji rəqiblərinə və düşmənlərinə qarşı regionda cəhdlər açmağı bir kənara qoyub sülhə xidmət etməlidirlər. Bunun alternativi yoxdur. Siyasi şərhçilər Avropa Şurası Parlament Assambleyasının uzun müddət davam edən ikili standartlarına, ermənipərəst mövqeyinə, qərəzli siyasətinə qarşı Azərbaycanın əməkdaşlığı və təşkilatda iştirakını qeyri-müəyyən müddətə dayandırmaq qərarını vaxtında atılan addım olduğunu hesab edirlər. O ki, qaldı bundan sonraki atılacaq addımlara, bura ilk növbədə Avropa ölkələri ilə imzalanan neft-qaz müqavilələrinə yenidən baxılması məsələsi yer alıb. Bugün qış aylarında Fransada, Almaniyada və Avropanın bir sıra ölkələrində Azərbaycan qazından istifadə olunur ki, rəsmi Bakı bu məsələdə Avropaya təzyiq vasitəsi kimi istifadə edə bilər və bir daha Aşbanın bu qərəzli qərarına öz cavabını göstərə bilər. Digər tərəfdən səs vermə zamanı Azərbaycan əleyhinə səs verən bir sıra Avropa ölkələri var ki, onların artıq siyasi məlumdur. Həmin ölkələrlə münasibətlərə rəsmi Bakı yenidən baxa bilər. Ehtimalla içərisində həmçinin Azərbaycanın insan hüquqları üzrə Avropa Məhkəməsinin yurisdiksiyasından çıxması da var. Nəticə itibarilə Azərbaycan Avropa Şurası Parlament Assambleyasının bu qərarından heç nə itirmir. Əksinə, təşkilat öz tarixində ən qərəzli bəyanat verərək Azərbaycanın timsalında Avropanın enerji təchizatında mühüm rol oynayan bir tərəfdaşı itirmək riski ilə üzləşib.
Bugün Amerika Birleşmiş Ştatlarında ilk dəfə azot qazı ilə bir məhkumun həyatına son qoyulması planlaşdırılıb. Məhkum Kenneth Eugene Smith'in Birleşmiş Ştatların yerli vaxtı ilə axşam saatlarında edam edilməsi nəzərdə tutulub. O, pul müqabilində bir qadını öldürdüyü üçün məhkum edilib və tarixdə ilk dəfə fərqli edam cəzası ilə öldürüləcək. Əvvəlcə məhkumun ağzına hava keçirməz maska taxaraq ona saf azot qazını udmağa məcbur eləyəcəklər. Nəticədə oksigensiz qalan şəxs tədricən boğulacaq. Bu edam növünə bir çox etirazlar oldu. İnsan hüquqlarının pozulması kimi qəbul eləyirlər. Amma hər bir halda növündən asılı olmayaraq edam cəzasının tətbiqi insan hüquqlarını pozmurmu? Üstəlik hələ də bir çox ölkələrdə ən qəddar formaları qalmaqdadır. Dünyada edam cəzası təcrübəsində istifadə ediləcək yeni azot qazı edam növünü Amerika Birləşmiş Ştatları əslində humanist hesab etdiyi üçün tətbiq etməyə çalışır. Birləşmiş Ştatlarda əslində daha ağır edam növləri tətbiq olunub. Ən ağır hesab edilən isə məhkumun elektrik cərəyanına bağlayaraq edam edilməsi idi. Məhkuma elektrik verilən zaman onun bədənində yanıqlara səbəb olduğundan və ağrılı keçdiyi üçün bu edam növü bir qədər məhdudlaşdırıldı. İnsan hüquqları yönündən baxdığımızda bu məsələlər kifayət qədər problematikdir. Təbii ki, Amerika Birləşmiş Ştatlarında bu tipli məsələlər yeni deyil. Bundan sonra da başqa üsullar ortaya çıxacaq. Sadəcə olaraq beynəlxalq ictimaiyyətdə çaşqınlıq yaradan məsələlərdən biri ondan ibarətdir ki, Amerika Birləşmiş Ştatları dünyaya özünü demokratiyanın beşiyi kimi təqdim edir, insan haqlarından bağlı açıqlamalar verir, hesabatlar yayır, müxtəlif ölkələri bu istiqamətdəki adımlarına görə tənqid edir. Demokratiya, insan haqları kimi ümumbəşəri dəyərlər Amerika Birləşmiş Ştatlarının sadəcə olaraq dünya hegemoniyasını həyata keçirmək üçün öz siyasətində istifadə etdiyi vasitələrdən biridir. Deyilir ki, edam cəzası qəddar və ləyaqətə alçaldan cəza növü sayılır. Həm də ölüm hökmünü tətbiq edən ölkələr birbaşa olaraq insan hüquqlarını kobud şəkildə pozur. Əsasən, asılma formasını həyata keçirməklə edamı qüvvədə saxlayan ölkələrdən biri də qonşu İrandır. Bir çox məsələdə son etirazlarda ki, baş verdi İranda 100 nəfərə yaxın, bəlkə 100 nəfərdən çox yüzlərcə insanı edam etdilər. Nə yazıq ki, hələ də xarici dövlət ciddi şəkildə buna qarşı çıxmayıb. Təbii ki, içərdə etiraz edənlər olur və o etiraz edənləri yenə elə yaxalayıb İran rejimi, onları edamla qorxudur. Ümumi dünyanın edam siyasətinə baxdıqda vəziyyət daha da qorxuludur. Bəşər tarixində analoqu olmayan məhkumun işgəncə içərisində öldüyü edam növləri var. Diri-diri yandırmaq, dərisini soymaq, məhkumu dirəyə bağlayıb bədənindən hissələr kəsmək, yaxud qarın layihəsinə qab yerləşdirib içinə siçovul buraxmaq. Bunlar ən ağır edam növlərindən sayılır. Bu ölüm hökmünə məhkum edilmiş şəxslər o əzabı yaşayaraq saatlarla işgəncə çəkdikdən sonra ölürlər. Bu siyahıya insanın əl ayağını bağlayıb filin ayaqlarının altına atmaq, vəhşi heyvanlara yem etmək kimi növləri də əlavə etmiyorlar. Tədricən bu edam növləri aradan qaldırılsa da, bəzi ölkələrdə hələ də qalmaqdadır. Hazırda ən çox tətbiq olunan edam cəzasının növü asılmaqla həyata keçirir. Ölüm cəzaları xüsusilə ağır cinayətlərdə verilir, sizə deyim. Güllərmə şəkildə edam cəzaları olub, icra olunub. Məsələn, Rusiyanın özündə ölüm cəzası var, sizə deyim. Rusiyanın özündə var. Qanunvericiliklərində var, yığışdırmayıblar. Böyük bilinən ölkələrdə, qərb ölkələrinin çoxunda bu yoxdur, onu isə qeyd edeyim. Amma məsələn, Amerikada var, qərb ölkəsidir, amma yenə var orada, tətbiq olunur. Böyük ölkələrdən qərb ölkəsi sayılmaz. Çində var, çox sıxlıqla tətbiq olunur. Təbii ki, Şimali Koreyada var, çox sıxlıqla tətbiq olunur ölüm cəzası. Hüquqşünaslar deyir ki, növü bir yana ümumiyyətlə edam cəzasının özünü Avropa İnsan Hüquqları Məhkəməsi ləyaqətin alçaldılması kimi qəbul edir. İllər əvvəl bu cəza üsulundan imtina edən ölkələr çoxdur. Azərbaycan da onların arasındadır. Hazırda ölkəmizdə ən ağır cəza növü ömürlük azadlıqdan məhrum etmə sayılır. Təqsirkarın şəxsiyyəti əməlin yüngülləşdirən, ağırlaşdıran halları nəzərə alır. Və qeyd etmək lazımdır ki, bu kimi xüsusatlar dəqiq qiymətləndirildikdən sonra ömürlük azadlıqdan məhrum etmə cəzası tətbiq olunur. Cinayət qanunvericiliyinə əsasən yalnız sülh və insanlıq əleyhinə müharibə cinayətləri
ilə əlaqədar, eyni zamanda ictimai qayda, ictimai təhlükəsi və dövlət hakimiyyəti əleyhinə törədilmiş cinayətlərə görə tətbiq oluna bilər. Bundan əlavə də qeyd edeyim ki, cinayət törədərkən 18 yaşına çatmamış şəxslərə, hökm qəbul edilənə dək 65 yaş tam olmuş kişilərə və ümumiyyətlə qadınlara ömürlük azadlıqdan məhrum etmə cəzası tətbiq olunmur. Mütəxəssislərin fikrincə, edam cəzasını tətbiq edən ölkələr düşünür ki, ölüm hökmünün qüvvədə qalması cinayətkarlığın qarşısını alır. Amma əslində daha geniş aspektdən baxdıqda açıq görünür ki, edam tətbiq edilən ölkələrdə bu kimi hallar ölüm hökmü olmayan yerlərdən daha geniş yayılıb. Lamiyə Xəqani qızı Feruz Rasimoğlu, Şamo İsmailov, ARB Xəbər. Davam edək, dəmir yolun ilk vaqonu, işçilərin müxtəlif dövrlərə aid geyimləri və daha onlarla eksponat. Bütün bunlar Bakının ilk dəmir yol müzeyində sərgilənir. Daha çox diqqət çəkən məqamlardan biri 1964-cü ildə istifadə olunan vaqonun da muzeydə olmasıdır. Dəmir yol muzeyi Bakı Sərnişin İstansiyasının tarixi vağzal kompleksinə daxil olan 3 binadan birində, köhnə Sabunçu vağzalında yerləşir. 1977-ci ilə qədər fəaliyyət göstərən bina 19 noyabr 2019-cu ildə muzey kimi istifadəyə verilir. Pandemiya dövründə qapalı qalan muzeydə yenidən qurma işləri aparılıb və yeni eksponatlarla daha da zənginləşdirildikdən sonra 8 dekabr 2023-cü il tarixindən etibarən ziyarətçilərini qəbul etməyə başlayıb. Muzey iki mərtəbədən ibarətdir. Girişində ziyarətçiləri müxtəlif tarixi geyimlərdə olan sərnişin maketləri qarşılayır. Eyni zamanda ilk mərtəbədə ziyarətçilərin dəmir yolu ilə bağlı video çarxları izləyə biləcəyi kino zalı var. İkinci mərtəbə isə üç sərgi zalından ibarətdir. İlk zal paravozların qızıl dövrü adlanır. Zalın bu hissəsində dünyanın ən geniş yayılmış və təhlükəsiz nəqliyyat vasitələrindən hesab olunan dəmir yolunun tarixi, onun inkişafı və sənaye sayəsində oynadığı rolu ilə bağlı bir çox maraqlı faktlarla yanaşı, bəzi tarixi qurğuları da görmək mümkündür. Dəmir yollarında keçmişdə istifadə olunan işıq forlar, tunellərin açılmasında istifadə edilən partladıcı qurğu bunlardan bir neçəsidir. İkinci zal elektrik əsri adlanır. Bu zalda artıq dəmir yolunun müasir dövrü ziyarətçilərə göstərilir. Eyni zamanda qonaqlar bu hissədə dəmir yolu ilə bağlı bir-birindən maraqlı bir çox faktlarla da tanış ola bilirlər. Üçüncü və sonuncu zal eskizlər əsasında hazırlanmış perron zalıdır. Qatarların ilk yaranma məqsədi ağır yüklərin və insanların rahat daşınmasını təmin etmək idi. Zamanla bu dəyişir. İkinci Dünya müharibəsindən etibarən artıq Alman mütəxəssislər qatarları döyüş texnikasına çevirirlər. Elə Almanlar da o dövrdə vaqonlardan döyüş texnikası olaraq çox geniş istifadə edirlər. Muzeyin bu hissəsinə gələnlər həmin dövrə aid olan belə vaqonların maketlərini görə bilərlər. Muzeydə dəmir yolu işçilərinin müxtəlif dövrlərdə istifadə etdikləri geyimləri də görmək olar. Bura gələn ziyarətçilərin ən çox diqqətini çəkən eksponat isə Bakı-Tbilisi reysində istifadə olunan vaqondur. 1964-cü ildən etibarən Bakı-Tbilisi reysi üzrə sərnişinlərin istifadəsinə verilən bu vaqon 2020-ci ilə qədər öz fəaliyyətini davam etdirib. Artıq 60 yaşında olan vaqon muzeyin eksponatlarından birinə çevrilib. Muzeydə sərgi zalları ilə yanaşı, mədəniyyət və korporativ tədbirlərin təşkili üçün salonlar da fəaliyyət göstərir. SSR vaxtı və müstəqillik illərinə aid maraqlı eksponatlar, zəngin foto və video arxivlər, o cümlədən kino zallar, istər sənətli filmlərin, istər dəmir yollarına aid bədii filmlərin, xronologiyaların nümayişi üçün zallarımız fəaliyyət göstərir. Həmçinin burada istər tələbələrin, istər ziyalıların qiraət gecələri keçirməsi, imza günlərinin təşkili, hansısa sənətli filmin nümayişi üçün kifayət qədər geniş imkanlar yaradılıbdır. Muzey bazar və bazar ertəsi istisna olmaqla qalan günlərdə ziyarətçilərin üzünə açıqdır. Giriş 18 yaşından aşağı olanlara və tələbələrə ödənişsizdir. Böyüklər isə 5 manat ödəməlidirlər. Sərxan Abbasəliyev, Cavad Qədirov, Gündüz Vaqifoğlu, ARB Xəbər. Bizdən bugünlük bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm. Gecəniz xeyirə qalsın. Bunların xəstəliyi var budur.